Vətəni ona görə sevmirlər ki, o böyükdür və ya gözəldir. Vətəni ona görə sevirlər ki, o sənindir. Sən Naxçıvanı, Lənkəranı, Şəkini sevirsənmi? Biz Azərbaycanı sevirik, çünki o bizimdir. Sən Qarabağı sevirsənmi? Qarabağ mənim ürəyimdir. Qarabağ mənim 21 ildən çoxdur axtardığım ruhumdur. Əminik ki, milli mədəniyyət nümunələrimizə, tariximizə, hər daşımıza, kəsəyimizə sahib çıxa biləcəyik. Çünki həqiqət bizim tərəfimizdədir. Arxitektin Qarabağ abidələrinə həsr olunmuş növbəti verilişini Şuşa qalası üzərində çəkə bilməsək, bütün uğurlarımız bu çəkilişdə istifadə etdiyimiz arxiv kadrları kimi süni, cansız görünəcək.